Aydın Caniyev, güllə yerindən öpən qatil. Sakitləş, toxda, üzmə özünü, narahat da olma. Heç kim səni sorğu-suala tutmayacaq. Heç kim bilməyəcək, məni sən güllələmisən. Sən yaxşısan, sadəcə... Hə, bunlar sənə dediyim, sənin eşitdiyin son sözlərim idi. Gerçəkdən mən səndən razıyam. Sən məni çox rahat öldürə bildin. Hədəfi, söyər yerimi dəqiq seçdin. İncitmədən və bir dəfəyə bir güllə ilə. Özü də sərrast və qəşəng. Sənə anlatmaq istəyirdim, bəzən yox. Həmişə və hər zaman belə olub. Belə də olacaq. İnsan yalnız sevərkən güclü olur. Fərq etməz sevdiyi qadın mı, əyləncə mi, iş mi, yaradıcılıq mı, ixtira mı? Yetər ki, düşüncəsini məşğul edən nəsinə adam mı, sənət mi, əşya mı, hər nə isə sevgi qrafasına düşsün. Onda həyat rejimə düşür, sevginin rejiminə. O rejimi pozmağa Allah da qıymır, bəndə də. Xəyanət olana, yalan üzə çıxana qədər. Fərq etməz ki, canlı mı, cansız mı, texnika mı? Fəlsəfə açmadan deyirdim sənə ki, təkcə insanlara aid deyil xəyanət. Heyvanın da, əşyanın da xəyanətkarı, yalancısı var. Pələş qulaqlarını sallayıb, ağıllı-ağıllı qulaq asırdın. Güya ki, ədəb ərkanlıydın. Tək ki, sən yalancı olma, xəyanət etmə, deyirdim sadə lövcəsinə yox, inanaraq. Bilirsən, biraz ağırdı bu yaşda, bu başla və bu zamanda bunu söz konusu etməyimiz. Hər şeyi bilən Allah da Peyğəmbərinə deyərdi ki, sən de, qalanıyla işin yoxdur. Mən də deyirdim və inanırdım. İnanırdım ki, sənə aşılamaq istədiyim təkcə bir nəsnə var. Onun üçün yaşamağa dəyər. Amma və lakin, sən bacarmadın və bacarmadığın üçün də güllələdin. Doğrudan sən yaxşısan. Elə yaxşı etdin. Elə yaxşı getdin ki, həyatımda yoxluğum belə minnətdarlıq yaradır. Həyatımda varlığım mümkün olmadı, amma etiraf elə ki, gözəl sevgi idi. Həyata, ailəyə, uşağa, işə, yaradıcılığa, Allaha və ibadətə. Gündə neçə yüz dəfə Allaha şükranlıq səslənirdi dilimizdə. Gündə neçə dəfə səcdədə minnətdarlıq və alqış vardı ibadətimizdə. Saniyələr belə gözəl idi. İşsizlik dərd deyildi, çünki qazanmaq ayıb sayıla bilməzdi. Haramdan uzaq halallıq çörəyə, pula çevrilən zəhmətimizin bəhrəsi idi. Belə deyə, iş tapmaq mümkün olmayan bu ölkədə, əgər yazmaq bəs eləmirdisə, gecə yatmayıb çörək bişirib, səhər tezdən aparıb satmaq da əziyyət deyildi, misal üçün. Bizim üçün işsizlik problem deyildi. Adam sevəndə, cavabdehlik məsuliyyətini anlayanda, olmayan iş yerlərindən iş yeri düzəldir. Səninlə ikimiz bunu yaxşı bacarırdıq. Xəyallar xəyal deyildi. Axşam söylənən hər əlçatmaz arzu artıq səhərin özündə ard-arda gerçək olan həqiqətin üzüydü. Bilirsən, sənə nələrsə anlatmaq cəhdimə qarşı özünü elə aparırdın, güya ki, anlayırsan. Əslində, hamısına göz yummaq olardı, fəqət yalana yox. Yalan xəyanətin həm atasıdır, həm də onun əkiz, üçəm, dördəm doğan anası. Orada həyat məhv oldu. Sən yalan danışmamağa bacarmadın, hamıdan biri oldun və güllələdin. Düz qürurumdan. Axı sən bilirdin ki, mənim qürurumla oynamaq olmaz. Qürurumla oynayanın həyatı ilə dans edərim. Sənə bunu eşitdirəndə gülmüşdün. Bilirsən, mənə xoş idi güllələdiyin yerdən öpməyin. Buna görə də səni bağışladım və heç kim səni mühakimə etməz. Utanmadan yalan danışan dilin susub, utancdan qızarmayan yanaqların boyunca süzülən göz yaşların qanı şorrayan qürurumun məlhəmi idi. Bu həyatda kim bilməsə də sən hamıya gözəl izah edə bilirsən ki, bir insana deyilən yalana görə 100 insanın tənəsi altında əzilmə əzabı necə dəhşətlidir. Hələ üstəlik rüsvayçılıq və məhrumiyyət də adamı necə məhv edir. Bax, mənim missiyam bu idi həyatımda.
Sənə qürurumu güllələməyə imkan verim və cəzanı çəkəsən. Bir qadının qəlbinə dəyilərsə, o qadının hər damla göz yaşına görə o şəxsin hər addımı lənətlənər. Sən gözəl nümunəsən, həm də bir kişinin qüruruna toxunarsan. Sənin göz yaşların o qürurun məlhəmi olar. Ta ki, o qürur yiyəsi səni bağışlayınca. Sən bağışlanmadıqca gözünün yaşı qurumaz. Mən səni bağışladım. Sən mərd olmağı bacardın. Güllələdiyin qürurumu göz yaşlarınla öpə-öpə qaysaq bağlatdıra bildin. Getdin mərd mərdanə. Getdin gözündə yaş qalmadan. Getdin ürəyimdə və ürəyində kin saxlamadan. Əmin ol, sən xoşbəxt olacaqsan. Bu dünyadan yalandan imtina etməyi bacaran, yalana tövbə edən hər bir kəs xoşbəxt olmağı haqq edir. Getdin və bitdi. Sənə rubrikası da, səninlə xoşbəxtlik üçün açdığım, icarəyə götürdüyüm bu sığınacaq da missiyasını bitirdi. Sənə minnətdaram. Əminəm ki, bir daha və yenidən heç kim mənim ən sadə istəyimlə oynamaz. O istəyin adı yalansız münasibətdir. Münasibətin formasından, məzmunundan və adamın kimliyindən asılı olmayaraq, istər dost, istər iş yoldaşı, istərsə də doğma övlad olsun ya da bir yad qızı. Qürurumla oynayıb, mənə yalan danışanın həyatı ilə dans edərim. Şahidim isə sənsən, qürurumu güllələyib sonra öpən qatilim.